Bakıda 4 otaqlı mənzil yanıb, xəsarət alan yoxdur. APA xəbər verir ki, yanğın Nərmanov rayonu Aşıqalı küçəsində qeydə alınıb. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri əraziyə cəlb olunub. Yanğın söndürənlərin operativ müdaxiləsi sayəsində 12 mərtəbəli yaşayış binasının 5-ci mərtəbəsində baş vermiş yanğının genişlənməsinə, o cümlədən digər mənzillərə keçməsinə imkan verilmədən qısa müddətdə söndürülüb. Yanğın nəticəsində ümumi sahəsi 180 kvadrat metr olan 4 otaqlı mənzilin bir otağı qismən yanıb. Mənzilin böyük hissəsi və digər mənzillər yanğından mühafizə olunub.